Əgər Putinə Ukrayna ərazisini əlində saxlamaq imkanı verilsə, o Moldova və Gürcüstana da hücum edə bilər. Bu sözləri aprelin 28-də Britaniyanın Xarici İşlər Naziri Liz Truss bəyanatla çıxış edərkən deyib. Nazir bunun da münaqişəni illərlə uzada biləcəyini, Britaniya hökumətinin də bundan narahat olduğunu, beləliklə, Qərbin təkcə Ukraynanın deyil, bu ölkələrin də silahlandırılmasının lazım olduğunu bildirib. Truss'ın sözlərinə görə, əgər Putin uğur qazanarsa, bu Avropa üçün misilsiz istirablara və bütün dünya üçün dəhşətli nəticələrə səbəb ola bilər. Britaniya və müttəfiqləri Rusiyanı Ukraynadan çıxarmaq üçün daha çox addım atmalıdır deyə Liz Truss əlavə edib. Arıçı sahilin Lerik Astara dağlarından yığılan tam təbii şahbalı bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər.